Avanaqliyatı vasitəsilə daha 23 ölkə vətəndaşlarının və həmin ölkələrdə daimi yaşayan digər ölkə vətəndaşlarının Ha belə vətəndaşlığı olmayan şəxslərin Azərbaycan Respublikasına giriş-çıxışına icazə verilib. Bununla bağlı Nazirlər Kabineti xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə qərarda müvafiq dəyişiklik edib. Dəyişikliyə əsasən Argentina, Avstraliya ittifaqı, Braziliya Federativ Respublikası, Brunei Darussalam, Cənubi Koreya, Çili, Ekvador, Kamboca krallığı, Costa Rica, Kuba, Kvibek dövləti, Qazaxstan, Maldiv Respublikası, Meksika Birləşmiş Ştatları, Mərakeş krallığı, Manqolustan, Monteneqro, Norveç krallığı, Oman sultanlığı, Panama respublikası, Salvador, Uruqvay, Şarq respublikası və Yeni Zelandiyadan olan vətəndaşların Azərbaycana giriş-çıxışına icazə verilib. Bu ölkələrin hava nəqliyyatı vasitəsilə Azərbaycana giriş-çıxışı üçün tələblər isə belədir. Yaşı 18-dən yuxarı olan şəxslərə münasibətdə yalnız COVID-19 pasportu, COVID-19-a qarşı tam peyvənd olunmasını və ya COVID-19-dan sağalaraq immunitetə malik olmasını təsdiq edən sənəd və uçuşdan əvvəl 72 saat ərzində verilmiş COVID 19-a dair PCR testinin neqativ nəticəsini təsdiq edən sənəd əsasında. 18 yaş arasında olan şəxslərə münasibətdə isə yalnız uçuşdan əvvəl 72 saat ərzində verilmiş COVID-19-a dair PCR testinin neqativ nəticəsini təsdiq edən sənəd əsasında həmin şəxslər Azərbaycan Respublikasını tərk edərkən onlardan COVID-19-a dair PCR testi tələb olunmur.